Pensiya yaşının azalması üçün videonu bəyənməyinizi xahiş olunur. Son bir ildə pensiyalar üzrə ödənişlərə ayrılan illik vəsaitdə 1 milyard manata yaxın, son 5 ildə isə 2,4 milyard manat 70 faiz artım olub. Bunu prezident İlham Əliyevin prezidentliyinin 20 illiyinə həsr edilmiş vətənə, xalqa və dövlətçiliyə misilsiz xidmətin 20 ili mövzusunda keçirilən konfransda əmək və əhalinin sosial müdafiəsi naziri Səhil Babayev deyib o bildirib ki 2003-cü ildə orta aylıq pensiya məbləğləri pensiyaçılar üçün yaşayış minimumundan 2 dəfə aşağı olduğu halda hazırda bu məbləğ 435 manat olmaqla pensiyaçılar üçün yaşayış minimumunu 199 manat 2 dəfə üstələyir. Azərbaycanda effektiv pensiya yaşı 62-dir. Bu dünyada ən aşağı yaşlardan biridir. Minimum və orta aylıq pensiya məblərlərinin alıcılıq qabiliyyəti pariteti (AQP) əsasında hesablanmış beynəlxalq dollar ilə ifadədə əmdəbə ölkələri. Gürcüstan və Ukrayna üzrə müqayisə sıralamasında Azərbaycan müvafiq olaraq 1-ci və 2-ci yeri tutub. Minimum aylıq əmək haqqının həm ABŞ dolları, həm də beynəlxalq dollar ilə ifadədə əmdəbə ölkələri Gürcüstan və Ukrayna üzrə müqayisə sıralamasında Azərbaycan 2-ci yeri tutub. Gələn il pensiya və maaşlar nə qədər artırılacaq? Gələn ilin dövlət büdcəsindən sosial müdafiə və sosial təminat üzrə xərclərdə artım nəzərdə tutulub. Bu 2024-cü ildə sosial təminatın daha da güclənəcəyindən xəbər verir. Telegraf.com xəbər verir ki, bunu Milli Məclisin İqtisadi Siyasət, Sənaye və Sahibkarlıq Komitəsinin üzvü Vüqar Bayramov deyib. Deputat qeyd edib ki, gələn il birbaşa sosial müdafiə və sosial təminat xərcləri 5% artırılaraq 4 milyard 542 milyon manata çatdırılacaq. Bu rəqəm birbaşa sosial xərclərdir. Bütövlükdə sosial istiqamətli xərclər isə 36 milyard 355 milyon manatlıq büdcə xərclərinin 45%-ndən çoxunu təşkil edəcək. Sosial istiqamətdə daha çox vəsaitlərin nəzərdə tutulması gələn il sosial proqramlara ayrılan vəsaitin artırılacağından xəbər verir. Növbəti yanvardan etibarən bütün növ əmək pensiyaları indeksasiya olunaraq artırılacaq. Digər sosial istiqamətlərdə də təminatın güclənəcəyi gözlənilir. Qeyd edək ki, 2024-cü ilin dövlət və ictimai büdcələrinin ilkin göstəricilərinə əsasən dövlət büdcəsinin gəlirləri 33 milyard 765 milyon, xərcləri isə 36 milyard 255 milyon manat olacaq.